toq ayağıydıq o vəziyyətdə idi. Getdi, atdıq suba, içdi, yıxıldıq, yatdı. Vallahi bir dəqiqə vəziyyət çox pisdir. Bizi yana sıxışdırıblar, hərəkət eləmək olmur. Nə vaxtdan belədir vəziyyət? Nə vaxtdan belədir? 3 aydır, 3 aydır belədir. 2-3 aydır lap pisdir. 2-3 aydır lap şiddətlidir. Pis deməyəm, şiddətlidir. Tuvalə çağırırlar, gedmək olmur, yasa gedmək olmur. Ölü də bununla olmur. Adam var ölüsü ölür, qorxur can verir, deyir ölsəm bu nə ilə götürəcəm yerdən. Ölüdən də qorxurlar artıq. Qabağanma deyirdi ölmək haqdır, o da tamam olur. Ümumiyyətlə çox pis vəziyyətdir. Yəni, nətər deyim, yat, hətta gözümüzə yuxu getmir ki, səhəri neynəyəcək? Fikirləşirik, sərbətçilik yox. Amma ən azından bu, yalnız rüşvət azalsaydı. Bu getdiyimiz yerlərdə bu məşğulluq idarələri var. Gedirik işqalatmayan çay içirlər. Otururlar qoltuqda belə-belə fırlanırlar. Vətəndaşı araya qoyurlar. İş istəyirsən, naqadi fəhləliyə yönəldirlər. Gənc nəsil fəhləliyə geçsə, hamı fəhləliyə olmaz. İşin normal, normativləri olmalı, bir şey olmalı, zavod olmalı, sektor olmalı, peşə olmalı. Bu alıver nədir ki, elədim, staj yazın bu. Sabah mən 50 yaşımda kim gətir mənə pul verəcək, kim çörək pul verəcək? Hardan staj tələb eləyəcəm, hardan tırda boyalacaq? Kimdən alacaq tırda bu? Bəli, dünyanın sabah 50 yaşımda mənə kimdən tırda bu? Bugünkün də özüm də 50-dən cibimdədir, 47 mal pensiyalı. Bir gün getmişəm pensiyanı çıxarmaq, evdən bir iki şey tapışırıblar, bıraxmayıblar pensiyanı. Mən 3 gün başqa bir şeylə başımı qatmalıyam ki, fırlamalıyam, ya da kimdənsə borc alın. İndi elə vəziyyət ki, heç kimə pul vermir. Heç qınamaq da olmur. Çünki hamının qazancı özünə yetərincədir. Özündən artıqına yox. O qabaq idi, qardaş dost deyir ki, nə qulluq edeyim, nə hörmət edeyim, nə 5 mal köm edeyim. İndi o qədər gərginçilikdir ki, 5 mal kim keçməsə pul verə bilmir. Kimisə qapısını döyüb, qabaq mənə yadıma gəlir 2004, 2003 vəziyyət yaxşı idi. Qonşu gəlirdi, tamata naxadi verirdin, soğana gəlirdi, olurdu da. Yəni, hər şeyi verirdin, istədiyin paltara alır. Bir-iki gün paltara bilən, qardaş, yamaqdırıb geyinirik. Müstəqil adı, yamaqdırıb geyinirik. Ya, bu nə demək? Bu nədir ki, bunu biz alamırıq, gör nə vəziyyət? Avtobusa minəndə əlimizi cibimizə salırıq ki, görən olmaz. Bu, əsas yaşayışdır. Başa düşürsən, evdən çıxanda axşam çörək aparmaq lazımdır. Bir gün biz ya doğulub yaranmamışıq ki, dussaq olaq. Cəmiyyətin kimisə anasının maçın sefini uğrayaq. Sən əziyyət çəksən, mən sənin cibimə girməliyim. O, elə deyil. Elə olmalıdır. Amma yetəncə cibində pul olsa, kimisə cibinə girmək nəyə lazımdır ki? Bir iki gündə oğuruq başa alıb gedir, cib giriyi başa alıb gedir. Yata bilmirsən, adam qorxur. Nəvə gedir, nənənin cibinə girir. Gözü görməyən nənənin cibinə oğuruq edir. Artıq onu gözü görmür. Nəsə canlı-canlı da oğuraya bilərsin. Oğuruyurlar, yandırıb gedirlər. Artıq şiddətlidir. Bunun səbəbi, yəni, bir dancı krizisə görə. Qoymurlar, artım yoxdur. Baxırsan, hamı bahalı maşını salır. Maraqlıdır da, nə, hardan alıb? Halallıq deyirsə, bu da halallıqdır. Bundan ocu yoxdur. Suyun içindəyi tam sərbə.